Qəbələ radiolokasiya stansiyası ilə bağlı Azərbaycanla Rusiya arasında fikir ayrılıqları hələ də qalmaqdadır. Rəsmi Bakının stansiyanın istismarı ilə bağlı öz tələbləri var. Azərbaycan stansiyanı Rusiyaya əvvəlki qaydalarla icarə vermək niyyətində deyil. Maraqlıdır, bəs görəsən Rusiyanın Qəbələ radiolokasiya stansiyası ilə bağlı planları nədir? Azərbaycan və Rusiya arasında Qəbələ radiolokasiya stansiyasının icarə müddətinin uzadılmasına dair danışıqlarda bir sıra suallar meydana çıxıb. Hərbi mənbələrdən eksklüziv olaraq apaya verilən biliciyə görə, danışıqlarda əsas müzakirə olunan suallardan biri icarə haqqının artırılmasıdır. Rəsmi Bakı bununla bağlı təkliflərini 2011-ci ilin iyun ayında başlayan danışıqlarda irəli sürsə də, bu günədək razılaşdırılmayıb. Azərbaycan özünün bu təklifi üzərində qəti dayanır və təklif görüşlərdə qarşı tərəfə əsaslandırılıb. İkinci sual isə Rusiyanın Qəbələdə yeni tipli stansiya yerləşdirmək istəyidir. Belə ki, Rusiya Qəbələdəki Dəryal tipli stansiyanı yeni Voroneş tipli stansiya ilə əvəz etməyi düşünür. Rəsmi Bakı isə yeni stansiyaların Azərbaycanın mülkiyyətinə veriləcəyi halda Qəbələdə qurulmasına razılıq verəcəyini açıqlayıb. Cari ilin əvvəllərində radiolokasiya stansiyasının modernləşdirilməsinə və təyinatına dair qarşı tərəfdən bəzi məsələlər danışıqlara daxil edildi. Lakin həmin məsələlər hazırki şəraitdə Azərbaycan tərəfinin maraqlarına uyğun gəlmir. Qeyd edək ki, Azərbaycanın Qəbələ rayonunda yerləşən və 1985-ci ildə istifadəyə verilmiş Dəryal tipli radiolokasiya stansiyası SSR-nin raketdən müdafiə kompleksinin 8 əsas stansiyasından biri olub. Stansiya 6000 kilometr radiusdakı ərazini nəzarətdə saxlamaq imkanına malikdir. Eyni zamanda stansiya həmçinin bu ərazidən atılmış orta məsafəli nüvə başlıqlı raketlərin ilk atış anından etibarən trayektoriyasını müəyyən edə bilir. Azərbaycan mülkiyyətində olan bu stansiyanı 2002-ci ildə imzalanmış müqaviləyə uyğun olaraq Rusiyaya ildə 7 milyon dollar icarə haqqı müqabilində 2012-ci ilə kimi icarəyə verib. Azərbaycan hazırda radiolokasiya stansiyası üçün Rusiyadan 300 milyon dollar istəyir. AP-nin RIA Novosti agentliyinə sınadən yaydığı digər məlumata görə, Rusiya Qəbələ radiolokasiya stansiyasının icarə müddətini 3 il artıra bilər. Lakin bu müddət üçün icarə haqqı əvvəlki kimi qalacaq. Bu barədə APA-ya danışıqlar prosesində iştirak edən mənbə bildirib. Onun sözlərinə görə hazırda danışıqlarda qüvvədə olan müqavilənin müddətinin 2-3 il artırılması, o cümlədən bununla bağlı maliyyə məsələləri müzakirə olunur. Bu müddət ərzində Azərbaycanla Rusiya arasında Qəbələ radiolokasiya stansiyası ilə bağlı fikir ayrılıqlarının aradan qalxacağına, həmçinin uzunmüddətli sazışla bağlı kompromisə gələcəyimizi güman edirik, deyə mənbə bildirib. Xatırladaq ki, Qəbələ radiolokasiya stansiyasının icarəyə verilməsinə dair 10 illik müqavilənin müddəti dekabrın 24-də başa çatır. Nizad Xudatov, Elmir Həsanov, LTV.